Salam, hörmətli izləyicilər, lövhədə gördüyünüz düzbucaqlı üçbucaqda A təpəsindən və B təpəsindən təmbülənlər çəkilmişdir. Uyğun olaraq bunları alfa-alfa işarələdim. Bəni 90-2 alfa, o da təmbülən böləndə 45-3 alfa. B-nin qarşısı böyük, kiçik B, A-nın qarşısı kiçik A, C-nin qarşısı C. Buraları bir M-nin işarələdim. Buraya bir X qoyaq. Onu da bura A minus X olar. Təmbülənin əsas xassəsinə görə deməli, bunun buna nisbəti bərabər uyğun olaraq bunun buna nisbəti tətbiq eləyək. Bunu buraya gətirərəm. Bunu buraya gətirərəm. Ayrı məxrəc verərəm. Bu bir eləyir, sağa keçirərəm və ortaq məxrəc x-i buradan taparamsa ad bölünsün b plus c. Biz bu işi, yəni x-i tapmış olduq. X-i tapandan sonra bu gördüyünüz üçbucaqlı üçbucaqdan tangens alfanı kolaylıqla tapa bilərəm. Tangens alfa bərabərdir qarşıdakının bitişiyə. X-i da zaten burada tapmışam. Bölək B, o da aşağı keçər. B plus C, o da bərabərdir. B-lər də ixtisar gedər. Bu. Burada bir yerdə qeyd eləyək. Deməli, biz tangens alfanı buradan təyin eləmiş olduq. Eyni zamanda birbaşa tangens 2 alfanı da yazdım. Bizə lazım olacaq. 2 alfa buradır. Qarşıdakı katet A, 2 katet B. Tangens 2 alfa bərabərdir. A-nın B-yə nisbət. Bu işi burada yekunlaşdırandan sonra buraları silərik. Əsilməmişdən qabaq, əvvəlcə bu ifadəni tapaq. 1 plus tangens alfa, kök altında 2, tangens 2 alfa. Hesablayaq görək nəyə bərabər. Gətirək yerinə qoyaq. 1 plus a bölək b plus c, kök altında 2, vurulsun a bölək b. Məli, bunu birbaşa elə eləyək hələ, B plus C, A plus B plus C. Burada da A kök altında 2, bölək B. Mərtəbəli kəsr olar, bu vəziyyətə düşər. A, daha doğrusu belə, kök altında 2, A, B plus C. Elə bir ifadə tapmış olduq. Bu da burada dursun. Buranı silək. Deməli, yenə bu gördüyümüz üçbucaqdan kosinus alfanı təyin edəyək. Kosinus alfa bərabərdir bitişik katet B bölünsün hipotenuz AM. Buradan AM-i təyin eləyərəm. B bölünsün kosinus alfa. AM elə təmbülən LA deməkdir. LA daha doğrusu. LA. AM təmbülən LA oldu. Bu gördüyümüz üçbucaqdan da kosinus 45 minus alfanı təyin eləyərəm. Yenə həmin qayda bitişik katet A bölünsün hipotenuz. A-nın ya da bir hərf qoyaq B kaya nisbəti. Buradan B karı təyin eləyərəm. B karı taparamsa A bölünsün. Kosinus 45 minus alfa.
BK. BK da zaten elbedemezdi. Demeli biz el anı da tapmış olduk, el beni de tapmış olduk. Taraf tarafa bunları böleceğim. El A bölünsün, el B. Getirek kıymetini yerine koyar. B bölünsün, kosinüs alfa. Böyle el beni de burada tapmışım. A bölünsün, kosinüs 45, minus alfa. Kesiri kesire bölen de birinci kesir olduğu için yazdılar. Vurma koyarız. İkincinin aksine değişerik. Bu işleri görenden sonra arkasını keçek bu yapıyı. Böyle yanı kabakta yazarım. Kosinüs 45'i malum düsturla açarım. Kosinüs 45, kosinüs alfa, işte gelecek sinüs 45, sinüs alfa. Mahreçte de kosinüs alfa. O da beraberdi. Bir böyle ya. Kosinüs 45 bir böyle kök altta iki kişi tamam kenara çıkarttım. Her ikisini de eğildiler. Sinüs 45 böyle. Burada kaldı. Kosinüs alfa büyüğü. Sinüs alfa bölünsün. Kosinüs alfa. Bir böyle ah. Kök altta ikini hatta burada yazabilirim. Ayrı mahrez veririm. Kosinüsü bir düşer. Sinüsü kosinüsü hangi düşer? O da beraberdi. Bir bölü kök altta iki. Bir bölü ya. Gelin bakın. A bölü bir tangens. İki alfa bir bölü ya. Bir bölü tangens. İki alfa olacak. 200 tangens alfa. Onun da arkasını getirin burada yazın. Güzel bir vidam indirek. Bir bölünsün kök altta iki. Bir de yazmarız. Bir plus tangens alfa, tangens 2 alfa. Bu da beraberdi. El A bölünsün, el B. Biz bu düsturun buna beraber olduğunu gösterdik. Ele bu da hemen bu demekti. Onda böyle çıkır ki bizim son vaziyette. Son derece demeli. 1 plus tangens alfa bölünsün kök altta 2 tangens 2 alfa beraber evvelce burada göstermiştim onu yazar. B vurulsun A plus B plus B mehreçte kök altta 2 A B plus C. Bu buna beraberdi, bu eyni zamanda buna beraberdi. Demeli bunların her üçü beraberdi. Böylelikle biz lazım olan bir düstur tapmış olduk. Bir bucaklı üç bucakta bu ifade buna beraberdi. Bu da tam bölenlerin nispetine beraberdi. Numune için bir tane bucak takip, bu rakamları mesela böyle bir üç bucak çekip A, B, C. A'ya 24, buna 18, C'ye 30 koysam alfa hiç öbürsüne ihtiyaç yoktur. Tangens alfa'nı bu düsturdan taparım. A 24, B'yle C 30, B 118 beraber 48'de 24, o da beraberdi 2'de 1. Tangens 2 alfa da beraberdi. A'nın B'ye 24 bölü 18, 6'ya ihtisar ediyorum, 4 bölü 3 getirerek burada yerine koyar, göre ne gösterir? 1 plus 2'de 1, kök altta 2 vurak. Tangens 2 alfa yaptım 3'te 4 beraberdi B. B'de de koymuşum. Bu B, bu C. B 18 perimetri toplayanda 72 kök altta 2 vurulsun A
berdi el a bölə el b. Elə bunu da sadələşdirsək. Arxasını buradan da silib yaza bilərəm. Arxasını deməli burada olar 2 də 3. 4 kökaltı 2 bölək 3 bərabərdir. 72 ilə ixtisar gedər 3 qalar. 3 ilə 48 gedər 16 qalar. Bunlar da ixtisar gedər 8, 9. Deməli 9 kökaltı 2, 8. O da bərabərdir. El A bölək el B. Burasında nə bilər yarxasın? Bunları mərtəbəli eləsəm, yuxarı qalxar 9, 8, kök altı 2, 9, kök 8, kök altı 2 bərabərdir. El A bölək el B. Beləliklə biz üzərimizə düşən işin öhdəsindən gəlmiş olduq. Sağ olun, var olun.